Laçın 28 il sonra azad edildi. Trazorq haber verir ki, Laçın şehri 28 il sonra düşman tapdağından azad edilir. Belə ki, 10 noyabr tarixində Azərbaycan Prezidentinin, Ermənistan Başnazirinin və Rusiya Prezidentinin imzaladıkları üç tərəfli bəyanata görə erməni hərbiçiləri 1 dekabr tarixində Laçın şəhərini Azərbaycana təhvil verməliydi. Qeyd edək ki, Ermənistan Azərbaycanın müzəffər ordusu tərəfindən 45 gündə darmadağın edildi və Ermənistan məğlub olaraq kapitulasiya imzalamağa məcbur oldu. Tanrı cümlə şəhidlərimizə rəhmət etsin, ordumuzu və qazilərimizi qorusun.